Hörmət tamaşaçılarımız, hər birimiz artıq belə deyim də düz 40 ilə yaxındır elə lələlələ eləyirik. Düz 40 ildə elə maşallah Niyamətdin Musayev də lələlələ eləyir, Nasbəri Dostəliyeva da, elə Mətanət İskəndərli də. Axşamlarınız xeyirli, uğurlu olsun, düşərli olsun və sizi həftə içi 5 gün ərzində odlu, alovlu, yanar salamlarımla təbii ki Kanal S-dən xeyirli axşamlardan salamlayıram. Bugün də həftənin çərşənbə axşamı ikinci günüdür. Bayramlarla belə deyim də zəngin həftəmiz hələ davam eləyir və müqəddəs Ramazan orucluq ayındayıq ki, bugün də oruc tutan, namaz qılan bütün müsəlman bacı və qardaşlarımızı oruc namazı qəbul olsun deyirəm. Qarşıdan gözəl müqəddəs bayramımız gəlir və bütün müqəddəs belə deyim də bu bayramı qeyd eləyən müsəlman dünyalarında möhtəşəm belə deyim aydır. Allah Taala bu ayda nə niyyətimiz, nə istəklərimiz varsa qısa müddətdə də həyata keçirsin. Proqramımızın da arıya ərsiyə gəlməsində təbii ki sponsorlarımız var. Bizim baş sponsorumuz olaraq qeyd etmək istəyərdim ki Florence Tibb Mərkəzinə təşəkkürümü bildirmək istəyirəm. Həsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərən Florence Tibb Mərkəzi özündə ən əsas olaraq bir çox belə deyim də birləşdirir və özündə ən son standartlara cavab verən tibbi xidmətlərini birləşdirməklə yanaşı ali dərəcəli həkim mama ginekoloq Arzu Məhərrəmova və həkim androloq Firudun Məhərrəmovun rəhbərliyi altında fəaliyyət göstərir. Əlaqə nömrəmiz 055 866 8444. Növbəti sponsorumuza gəlincə isə bu təbii ki, Femina Xəz Dəri Qaleriyasıdır ki, əsasən də soyuq havalarda mütləq alın, geyinin. Səkinə İsmailovanın maşallah qarderobunda bir-birindən gözəl xəzlər var. Siz də Sədərəydə fəaliyyət göstərən bizim təbii ki, xəzlərimizdən ala bilərsiniz. Növbəti bizim sponsorumuza gəlincə isə bu Doktor Seyfəddin Klinikasıdır. Niyamətdin Musayevin evinin düz yaxınlığında fəaliyyət göstərən Doktor Seyfəddin Əsədin Klinikasında laboratoriyamız, fizioterapiyamız və ən əsası təbii üsullarla müalicələrimiz belə deyim də həyata keçirilir. Təşəkkür edirəm. Növbəti sponsorumuz isə bu Merinos xalıdır. Maşallah Gülyanaq Məmmədovanın evində olan bütün xallardan siz də gedin alın. Ən əsası odur ki 60-70% endirimlər ilin günün bütün fəsillərində də burada həyata keçirilir. Və beləcə növbəti bir sponsorumuz da var. Bu sizin dad isti ocaq məkanıdır. Valla Elza Seyçahanın soyducusunda olmayan bütün təamlar, yeməklər hamısı ilə məsələ kənd məhsullarından hazırlanır və sizin yolunuzu da gözləyirlər. Təşəkkür edirik sizin dad isti ocaq məkanına. Və təşəkkürüm də olacaq mənim. Bu da Xətai rayonunda fəaliyyət göstərən Barber Shop 23 salonudur ki, dostum, əzizim Anar İsmailovdur. Bir-birindən gözəl saç düzümləri araya ərsəyə gətirir. Elə maşallah Ağadaş Ağayev qəşən xarizmatik görsənir. Mən də saçımı düzəltdirmişəm. 050 420 7507 bizim əlaqə nömrəmizdir. Beləcə biz başlayırıq. Hörmət tamaşaçılarımız, ən əsası odur ki, gözəl bir ayda, müqəddəs ayda, gözəl bir axşamda sizinlə bərabərik. Dünən İmperator tacın qoydu başına, xalq artisti Ağadadaş Ağayev bizim qonağımız oldu canlı ansambllə. Sabahda mükəmməl qonaqlarımız var, xalq artistləri, Azərbaycan Dövlət Akademik Musiqili Teatrının aktyoru İlham Namik Kamal gələcək və xalq artisti Valeh Kərimov burada olacaq, Muşu kimi onu tanıyırsınız və sevimli müğənnimiz, əməkdar artist Məllimə. Nüşabə müəllimə qonağımız olacaq, Nüşabə Ələsgərli. Amma bu dəqiqələrdə də qonaqlı qaralıyıq. Elə mən istəyərdim ki, ilk olaraq bu illər ərzində ilk dəfədir mənim qonağım olacaq. Öz rəqsləri ilə, öz belə deyim də peşəkar ifaçılığı ilə buranı yeri göyü silkələyəcək. Əməlli başlaya. Nərmin gəlir Kərim Bəyova. Mahnısı ilə, musiqisi ilə. Onu qaralar
Bakışlar çok soyuk, dilin zehirli. Sanki sen olmuşsun bu sevginin temeli. İnan değilsen evaz olunmaz. Bil ki unutturar her gelen gideni. Kalbime yol tapıp gitme istersen. Danıştım çok açık, daha ne gözleyirsen. Kalbime yol tapıp gitme istersen. Danıştım çok açık, daha ne gözleyirsen. Sevgimiz el yazısı, onu karalama. İstesen yüreğden, ne olur sorgulama. Hayatta her şey oyun, sanan adam. Bir yalan deme daha, korkuram inanarım. Şirin kızsan belə. Heç vallahi ekrandan belə tam görsənmir, amma həyatda çox şirin xanımsan. Xoş gəlmisiniz. Axşamınız xeyir olsun. Təşəkkür edirəm. İlk dəfə də görüşürük sizinlə, yəni proqramda. Qızıldı bu? Yox. Düşdü ya. Ona görürsünüz, rahatlıqla gəldi. Barmaqlarımı yoxladım bir-bir hamısını. İstədiyimdə barmaqlarımda olan üzükləri mən nişanlayıblar. Səkinə İsmayılova nişanlayıb, Aybəni Saşımova. Dünənlərdə Ağadadaş Ağayev iki dənə elədi ki, bax bunları belə deyim də, üzükləri sən gəzir. Və axsarları sevirsiniz. Yox, sizə bilsəydim, sizə yaraşan bir üzük yetərim gələn dəfə. İnşallah. Mən gələn dəfə gələnə qədər inşallah arzu eləyəcəm ki, sizə canınız heç nə olmasın. Salamat olasınız o üzük gələnə qədər. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Nərmin Kərimbəyova yepyeni mahnı idi. Bəli, bəli, təzə mahnıdır. Xeyirli uğurlu olsun, xoşuma gəldi. Bu 20-ci klipimdir sayca. 20-ci? Nədir? Bu xalq artistlərinin içi iki dənə ardıcıl klipləri yoxdur. Sən boğazından kəsirsən, soyducudan kəsirsən, yenə klip çəkdirirsən. Yəni, mən sənətimə çox yatırım edirəm, bəli. Azərbaycan məhsuludur, Azərbaycan brendidir. Nərmin Kərimbəyova ilə bugün ilk tanışlığımızdır. Yəni, bu məhsul da xüsusi olaraq onun üçün bax bura gətizdirilib və Nərminə ərmağan eləyirəm. Qoy belə deyim də, həmişə qəşəng ətirlər, iyilər, qoxular sizdən gəlsinlər. Çox təşəkkür edirəm. İstifadə eləyərsiniz. Nərmin, deyirəm, kəş bulağın heç birini çağırmazdıq, elə ikimiz olardıq. Çox, belə deyim də, tərifləmirəm mən insanları. Bilməm, ekrandan baxmışsınız, görmüşsünüz, qırmızıyam, nəyi var deyəm. Amma mən deyərdim ki, indi müğənilərin daha, belə deyim də, bol gələn axınıdır da artıq. Sən maşallah tutuzdurdun rəqslərindən, səhniyə gəlişindən, ifalarından. Amma inanırsınız, o qədər enerji sərf elədim bu işə. Mən əgər bəlkə də başqa ölkədə bu qədər enerjimi sərf etsəydim, daha yüksək yerlərdə olacaq. Mən hərdən Şipşirin Elçinə deyirəm ki, sən uzaqda yox. Elə qardaş bəlkə Türkiyənin musiqi camiyəsində olsaydın, sənin bəstələrin, ifa tərzi necə? Amma yox, mən bir dənə söz deyim, ruhdan düşmək üçün demirəm. Bəlkə də kənardan bir də görsünüz ki, insan özün belə deyim də tam görə bilmir. Yox, insanlar var, külün vururlar bu illər ərzində, bu sənətdə ki, nəyəsə nail olsunlar, eləsinlər. Yenə də 3 gün, 5 gün parlayırlar getdi. Amma sənin üçün elə bil ki, sənin gəlişinlə, yəni söz yox, səs ifan mükəmməldir. Həqiqətən, yəni səs mükəmməl, səhnə performansı, sən də ola bilərdə elə qaçardın 6-8, belə deyim də, bir də görsən, elə bayağı mahnılar var ki, olar ki, görünüşdür, gözəllikdir, maşallah ifadır, rəqslər, yəni bizdə olmayıb, baxı, rəqslən bir arada tutalım da mahnını ifa eləmək. Mən həmişə bizim ifaçılara, bizim sənət, yəni artıq mənim sənət yoldaşlarıma baxanda, çünki tam başqa peşədən gəlmişəm, mən hüquqşünas olmuşam, 10 il hüquqşünas kimi çalışmışam da. Və xaricdə oxumuşam, ingilis diliyəm özüm. Qalardın elə orada da, sən deyilə. Bugün başqa bir jurnalist dostumdan, yəni müsahibə götürdüm məndən. Eyni sözləri dedi ki, siz bilirdiniz ki, belə bir yerə düşəcəksiniz, bu nədir? Dedim, xeyr, mən axı bu cəmiyyənin bir adamı deyiləm, mən bilmirdim. Mən bura şov biznes üçün, bu reallıq üçün gəlməmişəm. Mən bura nəticə üçün, səhnə üçün gəlmişəm.
Mən orada parıldamalıyam və bütün bu yol nə qədər çətin olsa da mənə elə çətin gəlmir, çünki mənim böyük məqsədim vardı. Amma pul qazanırsınız da hər halda. Bilirsiniz necədir? Mən əgər bugün yəni, musiqi ilə yaşayıramsa, yəni məni dolandıran musiqidir. Amma mən əminəm ki, mən öz sahəmdə qalsaydım, digər sahədə olsam. Qaz vurub qazan doldurardım. Daha rahat olacaqdım. Musiqini insanlar başqa cür təsəvvür edir. Qaz vurub qazan doldurardın. Yeri gəlmişkən çox qısa aramız olacaq. Amma bir belə deyim də xalq artisti var, bəydir, kişidir. Onun belə deyim də sizin adınızı eşitdi ki, Nərmin qonaq olacaq. Dedi, yox, vaxtı dəyiş ki, mən onunla bir gəlim. Həmin belə deyim də xalq artistinə, o aktyora, Nərmini nə bağlayırsa, birazdan mən sizə açıqlıq verəcəm. Amma ən əsas, qısa reklam arasından sonra xeyirli axşamlardayıq. Həftənin düz 5 günü sərasər, bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, cümə axşamı, cümə günləri saat 21-də xeyirli axşamlar başlayır Kanal S-də ilə mənim təqdimatımda düz 23-ə qədər davam eləyir. İstəsəz baxın, istəməsəz baxmayın. Amma maşallah, baxımlıdır, yəni gözəl qonaqlarımız var və ən əsasıdır ki, elə bizim efirimizə də, belə deyim də, qatıla bilərsiniz. Öz yaxınlarınızı, doğmalarınızı, əzizlərinizi təbrik etmək üçün xoş sözləri bizimlə bölüşün. Koordinatlarımızı ekrandan görürsüz, WhatsApp nömrəmiz aktivdir, Instagramımızın direct bölməsinə yaza bilərsiniz, öz belə deyim də, ürək sözlərinizi bizimlə bölüşün. Ən əsası odur ki, Azərbaycanda çox tanınan simalar, məsələ, Kanal S-də xeyirli axşamlara təşrif buyururlar. Bugün də elə Nərmin Kərimbəyevanı dəvət etmişik. Nərmin, əsasən hərdən danışanda deyirəm ki, ümumiyyətlə əvvəllər, o sovet dönəmində, ailələr mütləq oğlan uşaqların idmana yönəldirdilər, nağara, qarmon. Bunlar operatorlarımız hamısı biri nağarada çalıb, biri tütəyə gedib, biri belə deyim də, qarmonda çalıb belə Orxan da. Qızları isə rəqsə yönəldirdilər. Bəli, bəli. Əvvəllər. Əvvəllər. Amma son illərdə. İndi telefon əlindən elə imkan var. Mənim yadıma gəlir ki, bizdə evdə bacım piyanoya gedirdi, sonra rəqs nə qədər nəlbəkilər sındırdı. İndi ümumiyyətlə heç kim rəqs eləmir. Sən getmisən rəqsə, yoxsa yox? Yox. Yox, nədir, hardan bu? Mən o genetikadır, bu qanla gəlib. Çünki mənim nəslimdə hər iki tərəfdə musiqi var. Anamın doğma bibisi ilk tərzən qadın, Hökümə Nəcəfova. Anamın doğma bibisi, mən uşaqda məşğul olub. Sonra Məlik Dadaşov, Dadaşovlar ailəsi, Brilliant Dadaşovlar, mənim hamısı qohumumdur. Qohumdurlar. Hamısı mənim qohumumdur, bütün nəsli. Ata tərəfdən Flora Kərimova. Kərimbəyova, bizim soy kökümüz eynidir. Yəni, bizim genetikamız, mənim genetikam musiqidir. Yaxşı, sən bildin ki, sən belə rəqslərlə gəlsən, eləsən... Yox, elə belə rəqslət yoxdur mənim üçün. Mən necə istəyirəm, elə də ifadə edirəm özüm. Çünki, yəni, təbii ki, kənardan elələr var, bəyənmədilər ki, buna baxı. İndi də bəyənməyənlər var. Buna baxı, oxuyur, rəqs eləyir, heç yeridir, o nə ilə tutur. Amma, məsələn, mən özüm İncəsənət Universitetini bitirmişəm də, axı görürəm, kənardan baxanda qəşəng görsənir. Yenilikdir axı bu, başa düşürsünüz, yenilikdir. Siz onu yaradıcı insan kimi hiss edirsiniz. Yenilikdir, qəşəngdir. Valla, bəlkə də xoşa gəlməsəydi, mən bir sənə pıçılayardım ki, ay Nərmin, yox. Amma doğrudan yenilikdir axı. Məsələn, Elza Seyircanın başına tutam, nəsə qoyur. Bu yenilikdir də, bu gözəllikdir də, ya şeir yazır, bu olmalı da nəsə maraq yaratmaq üçün, eləmək üçün. Bəs islahatçılar həm musiqidə, həm digər yaradıcılıq növləri necə yaranıb? Bəs ümumiyyətcə, yaradıcılıq özü necə inkişaf eləyir? Yenilik, o insanlar, hər kəs o işığı daşımır, o cəsarəti tapmır özündə ki, onu nümayiş etdirsin. Məndə şəxsən, söhbət sadəcə səmimiyyətimlə gəlir. Onda səndə kompleks yoxdur. Bilmirəm, məncə yetərincə kompleksim də var. Deyim ki, mən tamamilə kompleksiz bir insanım, deyiləm. Amma mən buyam və mən musiqini belə istəyirəm və belə ötürmək istəyirəm və mənə bu qəbuldur. Getdikcə də sevənlərim sayı artır və artmaqdadır, artacaq da, çünki mənə inanaraq qəbul edəcəklər. İlk əvvəl insanlar çox vaxtı anlamırlar, sən məqsədin nədir, hələ bilirlər ki, sən belə hype sözü indi çox populyardır, hype tutursan da. Xeyr, gəti, hype tutmuram. Mən öz yaradıcılıq dəst xətimi bu cür cızıram, bu mənəm. Və ən əsası da odur ki, elə əvvəl-əvvəl adı da bilməyəndə, elə oynayan qız. Həmin o qız. Məsələn, mənim şəxsən anam,
Baxanda deyir ki, qəşəng oynayır. O cür deyir, bütün belə deyim, bədəninin sümüyə qədər, ət, qol, hamısı. Məsələn, görürsən ki, mən bilmək elə bildim, sən profesional rəqsə getmişsən, profesional rəqslə məşğul olmuşsan. Mən illərlə rəqsləri... Deməli, səndə plastika var. Həmişə olub, mən super plastik olmuşam, uşaqlıqda ümumiyyətcə la plastik olmuşam. Və mən rəqsləri izləmişəm, dünya rəqslərini, milli rəqsləri. Mən videolar filan alırdım, kasetlər vardı o vaxtı. Onları izləyirdim saatlarla və həyat boyu tam təxminən evliliyə qədər, sonra artıq evlilik dönümündən sonra o imkan olmadı 25 yaşımdan sonra. Amma 25 yaşına qədər hər gün ən azı 1 ya 2 saat evdə mən rəqs edərdim. Hər gün. Deməli, bəlkə elə sonra... Nərmin üçün hərəyə gələndə də elə belə qarşılayıb hamını, elə belə rəqslərlə falan. Yox. Yox, elə qarşı, gizlənmişdim bir otaqda, axıra kimi çıxdı, axır üçün yəni çıxdım. Kəs çıxmıyordun heç sən orada, kəs çıxmıyordun sən elə həmin otaqda, elə orada qalardın. Amma ən əsas odur ki, yaxşı ki, elə vaxtında da rəqs eləmişsən, oynamışsan ki, bizim musiqi camiyəmiz səni kimi bir istedadlı, yəni müğənni, belə deyim də, qapılarını açıb, sən varsan, nə gözəldir. Mən bir də təbrik eləyirəm sənə bu yolda, uğur arzulayıram bundan sonra, sənin bundan sonra da atacağın addımlar bizim adımıza, yəni mədəniyyətimizin adına yazılır. Hörmət tamaşaçılarımız, Nərmin xanımdan növbəti mahnımız gələcək. Amma qeydi hələ yox, hələ yox. Yox, mən artıq hazıram. Amma reklamlarımız var, reklamlardan sonra görüşürük. Gəlsin də gönlün səsi Bir yaşadım sevgi əngəli Hər sözüm sənə nədənsə səhv gəlir Nə var gülməli, sən ya məndəli 24 getdi, sənsən gündəmi Mənim ürəyim olur param-param Anlayı bilmirəm, yoxam varam O vicdansız günümü edib qara Ömrümə yenə yağış yağır aram-aram Aram-aram Səni mən unutmaram Başqası mənə haram Səni mən axtaram Sevginin olmasın peredesin
Kərim Bəyeva, təşəkkür edirik. Mükəmməl, mükəmməl və növbəti ifaçımız da var. Bəstəkar, müğənni tanımadım onu. Karizmatik olub. Valla insanlar üzü bu tərəfə gedirlər, bu cavanlaşır. Maşallah. Bəstəkar, müğənni, mənim sevimli dostum, dəyərli dostum. Ceyhun Qala öz ifası ilə gəlir. Xoş gəlib, səfa gətirib. Bu gözlerim seni düşünür derin derin bilirsen Sakın dile kadar boştu bu hayatta seninle her şey çok da güzeldi Bu dünya dal uzaklara apar beni Bir dünya kurak sen besim sen Bana ömürlü sevgin lazım Bana ömürlü sevgin lazım Bunu alnıma kalbime yaz Bana ömürlü sevgin Qala, necəsən əzizim? Maşallah, maşallah. Axşamın xeyir olsun, çox sağ ol. Karizmatik formada, əziz qardaşım, gözəl, qəşəng. Mənim illərdən yəni bəri dostluq etdiyim, hər zaman hörmət etdiyim dəyərli qardaşımsan. Hər zaman da məni gözəl görürsən gözlərindən. Gözəl gözlərinə yaxşı görürsən. Sənin maşallah, Ceyhun elə gənc yaşından əzizim. Onun Azərbaycanda o ulduz, o qaymaq qalmadı ki, onun repertuarına müraciət eləməsin. Və ardıcıl Ceyhunda o qədər gözəl hit mahnılar yarandı, Allah and olsun. O TikTok olmadı, nə bilim, hamısında kəşfiyyətə düşdü. İrka necədir? Yaxşıdır, maşallah. Böyük, maşallah, Allah qorusun. Hamısının əmrisi salamları var. Və ən əsasda sevdiyim nədir, Nərmin xanım? Kişi bəylərdən söhbət gedir, evləndi, elədi. Ailəsinin də bünövrəsi də möhkəmdir. Ailəsi sənəti ilə yanaşı, sənəti də artdı, ailəsi də öz yerində. Elə buna görə də sənə təşəkkür edirəm. Buyur, əyləş elə orada. Nərminin yaxınına buraxmıram, danışıb eləyərsiz ona görə. Orta məktəbdə olur, ayırıram çox danışanları bir kənara. Biz, hə, biz yan-bayan oturanda. Ona görə olmaz. O gün elə Flora Kərimov qədər elə bir ki, futbol oynayır. Flora Kərimov ilə Mübariz Tağıyevi qoymurdum yan-yana otursunlar. Baba Vəzroğlu da buradan bura danışırlar. Dedim, olmaz. Bu da Azərbaycan məhsuludur. Belə deyim də, idədir, öz markamızdır, öz istehsalımızdır, maşallah. Hər dəfə sən gələndə mənə hədiyyələr gətirdin, bir dəfə də mən sənə hədiyyə verim. İdə markadır, brenddir, gülə-gülə istifadə elə, öz məhsulumuzdur, sevə-sevə. Elşən, yenə də hədiyyələrimiz var, elə onları da gətirək, deyir ki, elə şərti şumda kəsək, maşallah, bugün elə belə qonaqlarım yoxdur. Dünən elə ağıya verdim hədiyyələr, imperatora, Ağadaş Ağayev, dünən başına bir belə deyim də, Hə, dünənləri burada dəmdəsgah idi, Ağadadaş imperator oldu.
Ay teşekkürler. O kadar. Sen öz çekime uygun getirirsen hediyeleri. Maşallah. Yeri gelmişken ben bugün Elvira Hanım'dan Revan Bey'e teşekkür ederim. Çok güzel, yani kreativ, gayri ordinar belediğimde, Eza Seyçahan'dan uzak belediğim hediyeleri oradan elde edebilirsiniz. Yani ad günlerinde, şad günlerinde, alo hediye deyilende. Çok sağ olun. Nermin bayağıdan öldürüp ben anar ne var onun içinde, ne var bir səbrin olsun da. Səbirsizəm de neyim ben? Ben indi Gülistan Əliyevan, ben ne bileyim balkonunda neler var, maraqlanıram, soruşuram. Deməli birinci görək kimi, ay ne gözəldi, ne gözəldi, bəh, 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 bəh. Elə istəyirəm Ceyhun, gəl də yaxına da Ceyhun da. Xoşva gələcəmi. Təzə ev almışsan ha statistika dairəsinin yanında. Nə olma o 230 kvadratdır maşallah. Ay ruhəngiz Allah verəcək va qalıb 30 kvadratın içində sən 230 kvadratdasan bura bax. Vay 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 vay. Belə gözəl oğlan harda var? Bir dənə yaxından. Ay göstər bunu bəli. Fantastika bu nədir? Vay vay vay. Üzün azadla. Bax bax bax. Sevə sevə gülə gülə bunu belə deyim də. Gələcəyə səbr elə. Soruşur məndəki nədir? Uzun saçla seviblər. Görürsən uzun saçlı şəklini çəkib. Şey eləyiblər. Nazikləşdiriblər. Mükəmməldir. Elə bunu qoyaq bax bura. Sevə sevə gülə gülə evdə qəşəng 30 230 kvadratlıq evində belə bir gündə görürəm. Bəli. Bu gün ad günü eləyirik də sizin də ad gününüzdür. Ceyhunun da bugün yaradıcılıq gecəsidir. Deməli bir buna da baxa. Nərmin də gözəl. Özüm seçmişəm qəşəng şəkilləri. Vallahi Elvira xanım deyəcəm də. Görün nə gözəl xanımdır bu. Görün nə gözəl xanımdır bu. Çox təşəkkür. Nərmin elə gözəldir də. Dünya gözəlidir. Nəmiş ala. Çox sağ ol. Bu nə gözəl. Çox təşəkkür edirəm. Çox çox təşəkkür edirəm. Göstər, qoy göstərsinlər. Qoy göstərsinlər. Evimdə də divarda bu şəkildir. İndi sənin evindən, eşiyindən, bağından xəbərim yoxdur. Qonaq gələrsən. İnşallah Allah qoysa. Bağı da var. Orada gedəcək Allah qoy. Maşallah 30 bir mənsum İbrahimov da maşallah Ləhic bağlarında. Bir dəfə Bəhruz Qəlbinurla bizim dostumuz, kulinar texnolog, həm də ümumi dostumuzdur da. Gəldim Anarın verilişinə, radioya. O Anar başladı. Anarda var axı belə bum busu var, busu var. Onun o stilistikasıdır da, hamı bilir. Gəldim Bəhruzu işə aparıram. Bəhruz da tələsir, birdən yolda maşının təkəri sürüldü, qaldıq yolun ortasında. Bəhruz deyir, mən deyirəm də bu Anarın verilişinə yine nəsə olur, Allah qorusun. Mən bir söz deyim. Mən doğrudan Anarın bugünlərim verilişinə yox, 2005-ci ildə həm onda radio aparıcılar bir neçə dənə idi. Bir Nanə idi, bir Anar idi, bir də Zaur Kemal idi. Da. Mənim ağlıma gələn bu insanlar ölkədə radio DJ kimi, həm aparıcı kimi belə çox sevilirdilər, bugün də sevilirlər. Sonra görürsünüz, hər üçünün də verilişi var. Zaurun da verilişi var, Nanənin də, Anarın da. Və mən 2005-ci ildə onda yeni başlayırdım biz qala qrupuyla. Gəlirdim Anarın yanına. Mən elə bilirdim ki, Anar bizim mahnıları qəbul etməyəcək də. Çünki mən görürdüm ki, orada gənc ifaçılar gəlirdi onun yanına. Deyirdi, mən bunu bəyənmirəm. Anar da onda biraz. İndi belə olmadı mı? Biraz gənc vaxtlar. Sadə o, indi sadələşir. Sonra biz Anar mənim mahnılarımı, mənim bəstələrim idi. Amma qrupla oxuyurduq. Radioda verməyə başladı. Hələ sənlə keçidlər də hazırladıq da. Sonra mənə dedi ki, indi sən keçidlər hazırla. İnanırsız, hər dəfə mən deyirəm ki, Anar bizim köhnə dostumuzdur da. Yəni, heç vaxt mən ona zəng eləyib, neçə vaxtı verilişi var, heç vaxt deməmişəm ki, mənim verilişi və dəvət elə. Və o da mənə nə vaxt deyibsə, mən canla başına gəlmişəm. Bəli. Ona görə yox. Səni Anar, kim naz eləmədi? Anar harda olsa, hansı kanalda olsa, demirəm dünyanın sonunda, rayonda da veriliş açsa, mən ora gedəcəm. Niyə görə? Çünki o bizim o əyaq yalın günlərimizdə bizə kim dəstək olubsa, biz yəni o itirmirik. Ən əsası arada gözəl dostluğumuz var. Ceyhun həmin oğlanlardandır ki, tükün yandır, bəli, o sənin başının üstündə gəlib olandır. Yəni var olasan Nəzim, təşəkkür edirəm. Bugün sizin belə deyim də işığınıza toplaşmışıq. Elə gənclər isə bir gənc xanım da var, gözəl stomatoloqdır, gözəl xanımdır. İşinin peşəkarıdır. Mən istəyərdim ki, bizim dəyərli həkimimizi Könül Qamanovanı da dəvət eləyək. Könül xanım, nə danışırsınız? Görməmisiniz bir-birinizi? Gəlin, gəlin. Könül Qamanova bizim qonağımızdır. Çoxdandır görmürəm mən sizi. Xoş gəlmisiniz. Maşallah, dişləriniz də bərq vurur. Yaxşısınız mı? Yaxşı, çox sağ olun. Siz necəsiniz? Yaxşı olasınız. Sizi yenidən buradan görmək çox xoşdur. Yaxşı olasınız. Axırıncı dəfə biraz o səhhətlə falan bağlı.
pis olanda gelmemiştim ben. Darıxmışdım bura. Mənim için darıxanlardan birisi oldunuz. Hoş gelmişsiniz. Buyurun eyləşin. Ve hürmet tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, xeyirli axşamlardayıq. Bizə indi hal-hazırda baxanlar var. Deməli bizim dostlarımız var. İndi orada Sənan da çəkir. Bəzi dostlarımız var. Mən onları çox istəyirəm xətirlərini. Verilişə müğənni gələndə elə bir ki, Nərminlə mən gəlirəm. Məsələn bir neçə müğənnilər gəlir. Onlar belə qarşılırlar bizi. Doğrudan səmimi qarşı, səmimi yola salırlar. Bəzi müğənnilər gələndə başlayırlar bunlara hədiyyə hazırlamağa. Hədə bə güya ki bu müğənni başqa aləmdir də. Biz anara heç vaxt Anar, biz sənə deməmişik ya, bizə hədiyyə hazırla günahı. Və yaxud da sən bütün qonaqlara... Mən uşaqlarım mənə deyəsiz ki, mən gələndə mənə çıpa çıpa salıya nəsə. Yəni ki, aparıcılar, ayrı seçkili salmaq olmaz. Əgər hədiyyə verirsinizsə, bütün sənətçiləri verirsiniz. Sənətçi gəlir, vaxtını ayırır, gəlir verilişə. Bax, Anar, bir dənə Anardan dərs götürün. Hamısına aid deyil, bəzi aparıcılara aiddir ki. Söhbət o mahiyyətindən getmir. Mən bir də görsəm ki, o aparıcılar, hansılar ki, Mən verilişə dəvət edir. Sabahsı gün başqasını dəvət edib ona hədiyyə verir. Mən onu efirdə də biabır eləyəcəm. Cəmaatın içində də. Özü də mən şükür Allaha insanlar bilirlər ki, mən yalan danışan adam deyiləm də. Yəni heç vaxt ayrı seçkili salmayın. Əgər biz sizin verilişinizə gəliriksə, hamıya eyni qaydada qiymət verin. Bəli, bəli. Birinə hədiyyə, birinə yalandan şirin sözlər olar. Amma ki bu şey çox təkrarlanmasın. Sonra verilişə də gəlməyəndə Deyirlər ki, bu müğənni saymır bizi, ulduzluq eləyir. Ulduzluq eləyir. Amma Anar görürsünüz, bax, neçə, iki dənə hədiyə verib bizə. Valla biz Anara heç nə... Davamı gələcək inşallah. Bu hədiyənin belə təkəbürlük olmasın, 1000 dənəsini biz alıb verə bilərik. Amma siz o müğənniləri bir-birindən göyə fərqləndirirsiniz. O qədər aparıcılar var ki, mən onları səmimi deyirəm, bloklamışam, bax, heç salam da vermirəm onlara. Çünki... Bilirəm ki, bəzi insanlar ayrı seçkili eləyirlər və istəyirlər ki, bizdən istifadə eləsinlər, müğənnilərdən istifadə eləsinlər. Və mən də demək istəyirəm ki, əgər müğənni də, aparıcı da biz eyni insanlarıq. Biz insan kimi gəlmişik Anar qardaşımızın verilişinə və biz Anardan hədiyə istəməmişik. Yəni, Anar bizə hədiyə veribsə, burada nə istəyir bizə deyə bilməz. İlk tanışlığımızdır realda. Mən hədiyə görə Anarı əvvəldən deyirəm ki, birdən ürək nəsə istəyər, birdən nəsə demək. Amma mən onu deyim, bax, zaman ötdükcə insanlar dedi ki, gənclikdən tanışsınız və gənc yaşınızda biraz bəlkə başqa cür idiniz. Hamımız fərqli olmuşuq. Hamımız özümüzü kənardan görməmişik. Amma zaman ötdükcə insan yaxşılığa doğru lap səmimi olur, lap yumuşaq olursa, sadəcə içində olanlar açılır. Mən ilk dəfə bugün Anar bəyə gördüm burada, ilk tanışlığımız. Yox, bizim ilk ünsiyyətimizdir. Və çox gördüm ki, sözü itidir bu insanın, çox itidir. Amma ürəyi çox yumuşaqdır. Artıq belə, rəyi almaq budur. İndi Ceyhun maşallah bayaq deyilən kimi illərdir tanıyırıq da. Toylarımızda olmuşuq, xoş günlərimizdə olmuşuq. Belə deyim də, Allah şər qismət eləməsin, iştirak eləmişik. Amma sizinlə ilk tanışlıqdır. Əslində, gələn qonağın özünü də elə yola salmaq lazımdır. Elə qarşılıq, elə yola salmaq. Səhər onun dadı damağında qalsın ki, Nərmin desin ki, bir də gəlim. Bir də gedim. Mən bilirəm ki, Nərmin bugün həmin abu hava ilə gedəcək. Çox, artıq mən çox gözəl abu havadayam. Mən də hədiyələr versin, elə mən də abu havada olaram da. İlk növbədə sizin sayənizdə və əlbəttə ki, qonaqlarımızın sayəsində. Təşəkkür edirəm və bayaq biz danışırıq. Deməli, Könül xanımın fikri qalıb səndə, dişlərinə baxır. Nərminə baxır, dişlərinə baxır. Diş qulluğundan biraz danışın, eləyin. Əsasən, hər bir insan elə bilir ki, səhər tezdən duran kimi yeməkdən öncə, mən özüm yeməkdən öncə fırçalayıram. Amma düzgünlüyün siz belə deyim də danışın, tövsiyələrinizi bildirin. Əslində, dişləri yeməklərdən sonra fırçalamaq lazımdır. Hər dəfə, gündə iki dəfə qıdalanmadan sonra digər vaxtlarda da ağız yaxalayıcılarından diş arası saplardan istifadə eləmək məsləhət görülür ki, o qıda qalıqları təmizlənsin. Dişləri yeməkdən öncə sürtməyin heç bir mənası yoxdur. Çünki biz dişlərimizi fırçaladıq, təmizlədik, sonra yemək yedik, o qalıqlar qalır dişin üstündə. Mən həm əvvəl, həm sonra eləyirəm. Gündə 3 dəfə. Siz bütün stomatologların arzulanan paçatırmaq olmaz. Ona görə mən stomatologun yanına gedəndə deyir ki, çox yaxşı vəziyyətdə dişləriniz. Bəs ona belə deyim, o üst qatı deyirlər də, onun parlaqlığını itirib eləmir ki? Xeyr, düzgün fırça seçdikdə
belə deyil. Nə sərt, nə də çox yumuşaq fırçalar yox. Orta sərtlikdə fırçaların dişləri fırçalamaq lazımdır. Bəzən pasientlər elə bilirlər ki, sərt fırça ilə daha bərk sürsələr daha yaxşı olar. Həm damaqlara zərər də travma vermiş olursunuz, həm də bu dişin emalini, mina qatını, yəni aşılamış olursunuz. Sürtülür. Doğrudur. Və yeri gəlmişkən bayaq anons elədim. Bayaq dedim ki, bir xalq artisti var. Nərmin Kərimbəyeva ilə onu bir-birinə nə bağlayır? Deməli, sabah bizim qonaqlarımız var. Əməkdar artist Müşahibə Ələsgərli qonağımız olacaq. Xalq artistləri Valeh Kərimovu dəvət etmişik və həmçinin İlham Namik Kamal. İlham müəllim deyir ki, "Yo, Nərminə deyən mənlə gəlsə, bizi deyir bir-birimizə bir deyir. Dayınızla deyəsən, hə, onun Əslində əmimlə onu bilmirdik biz. Biz yəni sadəcə səhnədə, verilişlərdə ünsiyyətimiz yarandı və mən həmişə pərəstişkarı olmuşam İlham müəllimin. Bir sənət baxımından pərəstişkarı olmuşam, həmişə onun sənətini sevmişəm, o yumor hissini. Həmişə demişəm ona ki, yəni tanış olandan sonra demişəm ki, siz əsl ulduzsunuz. Siz ulduzsunuz. Bəli, siz marka dünyaya, ulduz siz deyil, dünyaya çıxacaq səviyyədə bir ulduzsunuz. Yəni sizdə o potensial var. Çox təəssüf ki, yəni hardasa Azərbaycanda amma Yəni, o potensial var mı? Həmişə bu, səmimi içimdən gələn və fikrimdir bu. Biz dostlaşdıq, biz onsuz da dostlaşdıq və evimdə bir çəkiliş oldu, deməli, yanvarın əvvəli. Mən İlham müəllimi qonaq kimi dəvət elədim evimə və o, çox sağ olsun, dəvətimi qəbul etdi, çox gözəllik də qatdı verilişə. Və veriliş əsnasında, yəni reklam deyək də, o hissələrində, müzakirələrimizdə birdən çönüb mənə dedi ki, qızım, bir söz deyim sənə, bəlkə... Bilmirəm də, o nəsə bir yaxınlıq varmı? Kərimbəyev Nazim adında, deyir, mənim çox yaxın dostum olub zamanında. Onun sənə nə əlaqəsi varmı? Deyirəm, bu mənim əmimdir. Doğma əmimdir. Bəli, bu mənim doğma, böyük əmimdir. İllərdir o yüksək vəzifətdə çalışıb, Nazirlər Kabinetində çalışıb əmim. Sadəcə cavan soyad, ikən... Elə soyaddır ki, yəni çox işlənən, təkrarlanan soyad deyil də. Cavan görə... ikən, yəni cavan yaşında demək olar ki, dünyasını dəyişib. 90-cı illərdə rəhmətə gedib. Mən uşaq idim, yəni o rəhmətə gedəndə. Və o çox lazımlı, çox insanın problemini həll edən və çox xeyirxah bir insan idi əmim. Və İlham müəllimlə çox yaxın dost olublar. Dünyanı geziblər hətta onlar birgə, səyahətləri olub. Mən bu haqda əlbəttə tamamilə xəbərsiz idim. Sabah sizin adınızdan üçünə də salam deyəcəm. İlham bəyə də, Namik bəyə də, Kamal bəyə də. Üçünə də sizin xüsusi belə deyim də salamlarımızı deyəcəm. Yeri gəlmişkən bizə hal-hazırda baxanlar var. Samir Piriyev deyir ki, o qədər gözəl komanda orada əyləşib ki, bizi salamlar salamlayır. Samirə. Samirə, yeri məlum. Samirə deyirəm, mən sənə yox, Samirin anasına baxıram mən. Ay Allah, TikTokda hamıdan populyardır, inanırsın. Samir Piriyevin anası qədər TikTokda populyar olan ikinci bir adam yoxdur. Nərmin, gəl oxu elə Samirin anası başda olmaqla bütün analar üçün. Gəlsin mahnımız. mamalar üçün. Oh yeah. Resmen sana aşığım, cismen ruha. Bəsən nisbətən hisslər, izlər qismət. Ədəfimsən, bəlkə də sən mənim mən zayıf, ən zərif tərəfimsən. Tələbimsən, təkrar edirəm, tək sevgimsən. Pal-pal parıldayan günəşimsən. Günəşimsən. Günəşimsən, par-par parıldayan, par-par parıldayan. Yana-yana yandır arıstımı, yana-yana yandır hırstımı. Gidişin ani üstümə, yana-yana baxdım yana-yana. Yana-yana yandır arıstımı, yana-yana yanmağı istəmədim. Gidişin ani üstümə, yana-yana yandırdığın hisslərimi. Keçəri bölüb gecəni demə mənə onu da tüb keçəni Sənsiz hər şey dönüb heçə bil Sən mənim ən zəif tərəfimsən Tələbimsən təkrar edirəm tək sevgimsən Par-par parıldayan günəşimsən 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 Par-par parıldayan Par-par parıldayan Yana-yana Yana yana yandır hırstı məni
bravo, bravo. Deyir 8000 manat pul vermişəm bunların oynamaqlarına bax. Nərmin Kərimbəyova, təşəkkür edirik. Əslən Cəbrayıldansız, hə? Yox. Elə Cəbrayıldan deyilsin. Xeyr, xeyr, mən Bakılıyam. Bakıda anadan olmuşsunuz. Bakıda anadan olmuşam, anam Bakılıdır. Orada deməli Cəbrayıldansız. Atamın soyuq kökü Qəbələdəndir. Aha. Qəbələ. Qəbələdənsiz. Bəli, Qəbələ. Flora xanımın belə deyim də bir tərəfi. Bakı və Qəbələ. Biraz belə deyim də, biraz ortaya gəlin. Tən ortada əyləşin. Tən ortada, maşallah, mükəmməldir. Rəqslər mükəmməl. Yenə də deyirəm, bu belə deyim də, indi biraz çəki var. O cürünə, bütün sümüyə qədər qonaqan fikir verirsiniz. Oynayır, bütün belə deyim. Və can qoyur, can qoyur. Bayaq deyirəm ki, Ceyhun, şirin səni. Ekranda yəni o şirinliyi adam tam dada bilmir. Əziz tamaşaçılar, yəni olduqca şirindir ya. Elə bil bir dənə bal küpəsinin içinə düşüb. Belə deyim də, Allah ömür versin, Allah can sağlığı versin. Həm qəşəng söz yazarısınız, qəşəng belə deyim də, musiqilər yazırsınız, həm belə deyim də, aktrisalığınız olub və bir də keçmiş hüquqşünassınız da. Deyirəm, nə gəzirsən burada, işləyirdin də Gülküm orada da, vallahi. Deyirəm, bura gəldim. Bax, Könül xanım, qaz vurur, qazan doldurur. Kabinet, bir onun otağı var, kabineti var. İnanırsınız ki, yanına o belə, ən belə deyim də, bərk edən deyirlər də, arabalarından görəm, avtomobillərindən yanlarına gəlib gəlir. Amma doğrudan da peşəkar, yəni işinin bilicisi bir xanımdır, öz də qəşən xanımdır. Ceyhun, maşallah, qrupla başladın. Hər adama da qismət olmur. Yox, bayaq Nərmin. Allah yalvarım ki, sağ salamat. Yox, bayaq Nərmin deyir ki, anar, üzüyü düşdü yerə, Nərminin üzüyü. Görəm, fikir vermir, görəm, tərpənmir. Elə mən götürdüm, barmaqlarımda yoxladım. Gördüm, alınmır. Deyirəm, barmaqlarıma keçsəydi, verməyəcəkdim. Deyir, qızıl düldü, elə ona görə tərpənmədim. Elə bayaq da deyirəm ki, üzüklərimi Səkinə İsmayılova nişanlayıb məni, Aybəni Saşımova. Dünən də bunları imperator verdi, Ağadda Şağayev. Yadigar olaraq onlardan saxlayacağım. Qəşəngdir. Və onu deyirəm, hər belə deyim də, qrup belə deyim üzvünə, qrupu maşallah sən idarə eləyirdin də, solo karyerasına girməkdə belə tutuzdurmaq da yaxşı mənada deyək, belə tanıtmaq, belə... yəni özvi tanıdı. Yəni Ceyhun həqiqətən də bir bəstəkar olaraq da adam var, bir də görsən mahnılar bəstələyir. Onun hansısa ifaçılar gözəl oxuyur. Amma sən öz ifanda da onlar qəşəng səslənib maşallah. Sevgi mahnılar var. Onlardan olacaq bu gün. Olacaq əlbəttə ki. Bu günləri yeni mahnı da təqdim eləyəcəm və sırada yeni mahnılarımız da var, təqdim olunacaq. Bütün işləri yəni ki əvvəl gündən bütün işlərimdə niyyətim gözəl olub və mahnılarımı təqdim etdiyim ifaçılara, dostlarıma fərq qoymamışam. İstəmişəm, məsələn, deyək ki, Nərmin oxusun. Məsələn, mən indi vaxt ola bilər ki, gələ bilər ki, Nərminlə də bir duet oxuyaram. Çünki baxıram ki, səhnədə... Alınabilər. Bəli, səhnədə bilirsiniz, mən hər zaman deyirəm, mən qrupda oxuyanda da deyirdim uşaqlara da, indi kişilərdən ibarət bir komandaydı. Mən deyirəm ki, səhnə sevir, rəqsləri sevir. Sonra səhnədə sevilir. Bax, mən neçə vaxtı Nərminə qədər mən rəqslər görmüşəm. Yəni, estradadan, pop ifaçılarından gedir də söhbət. Aygün Kazımova da, Röya da. Açığın sizə deyim ki, pop ifaçılarımız çoxdur. Biraz ağır özlərini aparırlar da. Bu normaldır, yəni bir söz demirəm mən. Amma ki, görürsünüz necə rəqs, necə yaraşır. Nərmin xanıma o belə super bariyeri sındırdı, və açdı, mən, dağıtdı. Və mən istərdim ki, Nərminlə məsələn, bərabər fəaliyyətdə olan xanımlar, onlar bax, belə rəqslərini nümayiş etdirsinlər. Səhnədə biraz bu böyük enerjidir. Yəni ki, bu motivasiyadır. Sonra bu, təngə nəfəs olur, oturanda da o elə içdən oynayır. Bilirsiniz, bax, indi milyonlarla insan baxır da efirədə, düzdür. Mən sizə bir sirr açım, yəni ki, bunu heç yerdə bəlkə deməmişəm. Bir gün mən ARB kanalına baxırdım. ARB kanalı bizim dostlarımız, onda belə çox populyar deyildi. Və orada bir veriliş vardı, deyəsən, Elgizin verilişi idi. Mən gördüm, bilirəm nəyə gətirəcəm. Mən gördüm ki, orada bir dənə belə Brilliant xanımın bacısı oğlu Cəmil dostumuzdur. O oxuyanda bir dənə qız rəqs elədi. Mən dedim ki, Brilliant xanım həmişə ailəvi çıxır axı efirlərə. Mən dedim, yəqin bu qız onun bacısı qızıdır da. Dedim, nə yaxşı rəqs eləyir. Yəqin bu qız elə belə rəqqasədir da, gəlib ora. Verilişə orada dənk gəldim da. Sonra gördüm ki, həmin qız oxuyur.
Dedim, yox, bu kız ifaçı da həm də. Eyni zamanda ifaçı. Eyni vaxtda elə hərbi mahnıların başladı çıxmağa. Yarım ildən sonra filan hərbi mahnılar da çıxdı İndi, ortalığa. Bax, görürsünüz, bu zəhmət var ha. Heç vaxt itmir. Sən deyirsən, əziz qardaşım, indi sən dost kimi deyirsən ki, Ceyhun belə mahnılar, mən dayanmadan çalışmışam hər zaman. Hər zaman yeni mahnılar, yeni duetlər, yeni... Yəni, heç nəyə fikir verməmişəm, heç kimə baş qoşmamışam. Düzdür, bir-iki də momentlər olub, kimə lazımdır sözümü demişəm. Belə də olacaq, Allah ömür versin, möhlət versin. Kimsə nəsə desə, məndən cavabını alacaq. Maşallah, yox, Ceyhunda bir dənə o xüsusiyyət var ki, Ceyhun, maşallah, ona nail olmağı sevəndir. Yəni, açacaq, qapını döyəcək, deyəcək, eləyəcək. O xüsusiyyəti var. Əslində, o çox gözəl xüsusiyyətdir. Hörmətli tamaşaçılarımız, xeyirli axşamlar davam eləyir. Bizim sponsorlarımız da var. Onlar da bizim dostlarımızdır. Marsavit vitamin mineral kompleksidir ki, 14 yaşdan yuxarı uşaqlar, böyüklər, ən əsas əmələlik dövrünü yaşayan xanımlar da istifadə edə bilərlər. İmmun sistemini yüksəldir, virus və xəstəliklərdən qoruyur və cinsi zəifliyi olan bəylər də Marsavitdən yararlana bilərlər. Həkimlə məsləhətləşin və təbii ki, içərisini də mütləq şəkildə oxuyun. Merinos xalı, maşallah, Merinosun adı gələndə o sənət adamı yoxdur ki, onun evində o xalıdan olmasın. Elə doğrudan da siz gedin sədərə ticaret mərkəzinə ilin günün bütün fəsillərində 60-70% endirimlərdən siz də yararlana bilərsiniz. Təşəkkür edirəm və hörmətli tamaşaçılarımız, bugünkü günə nəzər yetirəndə qeyd etmək istəyərdim ki, bugün bizim sevimli bəstəkar var, Mətanət Dadaşova da öz ad gününü qeyd edir. Mətanət xanım, yeni yaşınız mübarək olsun, sizə can sağlığı arzulayıram, işlərinizdə müvəffəqiyyətlər diləyirəm, həmişə var olasınız, yeni-yeni bəstələr elə sizdən gözləyirik. Və Könül Qamanova buradadır, bizim çox dəyərli, sevilən bir həkimdir, stomatoloqdır. Və mən istəyərdim ki, elə Könül xanımla danışaq. Yəni, bir bugün... mahnı da Könül xanımdan gəlir. Bəli. Yox, Könül xanım bu deyək, sən bayaq rəqs eləyəndə elə baxırdı ki, kəs mən də belə rəqs eləyərdim. Belə rəqs eləyir Könül xanım, sadəcə nümayiş etdirmir də. Ürəyindən keçir. Və... Sizi çox sevirik biz. Yəni, ifa tərziniz, ifanız, səsiniz, o rəqsdəniz, yəni bizim çox ürəyimizdə olan bir şeydir, çox bəyənərək. Bax, indi bir dənə deyərəm. Həkimlər məni ona görə sevir ki, mən də həkim ailəsindən. Bax, bir dənə deyərəm, indi oyun havası çalarlar, deyərəm ki, indi şıdırğı rəqs eləyin. Görüm, Nərmin xanım yaxşı oynayar, yoxsa siz yaxşı oynayarsınız? Yox, Nərmin. Təsəvvür edin də, gün eləyəm. Nərmin xanıma yaraşır. Və son... Bax, gözəl, onlar bir şey deyim. Gəlmişsiniz, aparım mən oturumu. Yox, mən sadəcə soruşmaq istəyirəm sizə, fikrinizi öyrənmək istəyirəm. Şıdırğa rəqsindən söhbət getdi də, son illərdə tendensiyadır, toylarda xanımlar bəylər kimi rəqs edir. Efirlərdə bəy kimi rəqs edir. Axı bizim qadınlar, bizim milli rəqsdir. Mən bu milli rəqs deyil də, bu estrada. Mən estradanı hiss elədiyim kimi rəqs edirəm, düzdürmü? Orada ərəb elementləri, fars elementləri ola bilər, Hindistan, hər şey. Amma milli rəqsə münasibət başqadır. Onu qoruyursan. Ki o xanımın xanımlığı orada nümayiş olunur, bəyin nazı, də nazı, qəmzəsi, bəli, o qəmzə, o sən necə biraz belə incəlik var o rəqsdə. Sən yaman sənə şirin-şirin deyirdinizə özümü əzdirirsən. Yəni yaman özümü sevdirirsən. Hə, sən. Yo, yaxşı sözdür, bu desin. Birazdan Könül xanıma suallarım olacaq. Ceyhun əzizim, gəl də. Deyir, müğənnini hara çağırırlar, nə üçün çağırırlar? Bəli. Buyur əzizim. Toylara da çağırsınlar. Buyur əzizim. Mən bu günü gözlədim sənə görə Sevmədim ki, səndən öncə Səni tanıdığım illərə gəlincə Oyandı hisslərim incə-incə Yaşadım sənə görə, sevdim sənə görə Sənə görə bu dünyanın acısını çəkərəm Qışında, qarında, günlərə əkərəm Sevə-sevə nazını özərəm Sevə-sevə nazıma, dözərəm, dözərəm Çünki mən səni sevirəm
Süper, çok, maşallah. Çok ayakkabıların da Ədalət Şükürovun ayakkabıları kimi par par parlayır. Mükemmel mahnıdır. Gör neçə ilin mahnısıdır. Mahnı dəbdən düşmək bilmir ilahi. Gözəl mahnı dəbdən düşmür. Bir radio aparıcısı olaraq deyirəm, yəni FM-də yiyilən mahnıdır. Yəni illər bəlkə keçəcək, bəlkə bu da olmayacaq həyatda. Valla o mahnı seviləcək. Yeri gəlmişkən çələklərim baxır. Öpürəm hamısı Nisə Qasımova, Nasperi Dostəliyeva, Mətanət İskəndərli. Ayrılık uvutmur inan, yalan sevgiler. Kalbimde öten günlerin ağrısı varsa, çaresiz yarayan merhem zaman dediler. Beni unutsan sen belki hoşbeht olarsan. Senin yokluğunda takvim günlerim çıkıp yadımdan. Tenhalıkta gözümü kırpmadan açtığım sabahlar. Dodaklarında doğmalaşan gözyaşı tadımla. Sayısız kazandım günahlar. Senin yokluğunda takvim günlerim çıkıp yadımdan. Sabahlar.
her külay desen, her yağış desen, her nefes dersen. Gözledim en az bende, sen gider belki gelersen. Senin yokluğundan tek bim güller çıkıp yanımdan. Tenhalıkta gözümü kırpmadan açtığım sabahlar. Dudaklarımda doğmalaşan gözyaşı tadında. Saysız kazandım günahlar. Bravo, bravo. Maşallah, yaxşı ki pavilyon biraz genişdi. Burada uçulmayan damdaş qoymazdın sən. O qədər qəşəng rəqslər, gözəl. Və o günlərdə müğənni Samira ilə Elnarə Xəlilova qonağımız olanda, Samira o cənub bölgəsindəndir axı, deyir, gedəndə ora bibilərin març-murç mənə qucaqlayır. Deyir, bir başqa bir çakıda çıkıda sən də oxu da. Deyirəm, ay bibi, mənim axı janrım başqadır axı. A, sən də oxu, deyir, ooo, belə-belə oxusa deyir, biz başa düşmürük. Dəyərli xanımları da salamlayıram, çox sevirəm Samira xanımı da, gözəl dəsti xətti var maşallah. Elnarəni də buradan salamlayıram. Allah hər kəsə, belə deyim də, hər ən onsa öz tamaşaçısı var. İstəyirsən neyinə, heç kim, heç kimin yerinə gəlməyib. Nərmin də maşallah öz yerindədir. Ən əsas odur ki, yerində olduğun yerdə seviləsən, fərqlənəsən və seçiləsən. Və mən səhnəyə gələndə mənə deyirdilər ki, indi artıq açıqlaya bilərəm, deyirdilər ki, Zülfiyyə xan Babayeva kimi ol. Elə məsləhət görürdülər, çox sənət adamları. Hmm. Halbuki mən Zülfiyyə xan Babayevanın repertuarına da, özünə də vurğun insanam. Onu yəni, rahat etiraf edirəm, çox sevirdim. Hmm. Bütün disklarını dinləyirdim dayanmadan. Amma heç vaxt kiminsə yerinə gəlmək, kimlərsə kimi olmaq istəməmişəm. Adamın şəxsiyyəti olanda, qabında çox olanda, başa düşürsən ki, mən artıq gəlmişəm səhnəyə. Mən gəlmişəm, ya qəbul et, ya qəbul etmə yəni. Yəni, standart olsaydı, onsuz da vardı həmin sənət adamlarından. Bir də var, fərqlilik gətirəsən. Bax, bu da, əlbəttə, əlbəttə. Bu da əsasdır. Bu həm fərqlilik, həm necə, özgüvən olmalıdır. Yaradıcılıq bunu tələb edir. Yaradıcı olmaq başqa bir şeydir. Bu içindən gəlir. Bu plan edə bilərsən, strateji yanaşa bilərsən, amma içindən gəlmirsə, uğurun qısa müddətdə olacaq. Və bizim qonaqlarımızdan biri də stomatoloq dəyərli həkimimiz Könül xanım Qamanovadır. Könül xanım, bax, son vaxtlar, belə deyim, sadə vətəndaşlar, sıravi insanlarla yanaşı sənət adamları nümunədir də, göstəricidirlər. Yəni, büsbütün dişləri dəyişilir, yəni bir də görsə sağlam dişləri yerindən yığışdırırlar, çıxarırlar. Bunların bir çox adları var da, zirkon eşitmişəm, sonra... Siz deyin də davamın gətirin. Vinirlər. Vinirlər var. Daha çox vinirlərdir, indi populyar. Onun belə deyil. Mənə bir həkim tövsiyə edirdi. Deyir ki, mən vinirlər edəcəm sizə. Dedim, mənə ehtiyac varmı? Mən şəxsən özümdə o ehtiyacı görmürəm. O dedi ki... Bir dən belə elə baxaq. Ya, yaxdır. Necə təbii dişlərimdir və məncə... Sən onunla bir dənə qoç yiyə bilərsən tək başına, elə o dişlərlə sən. Təymə onlara, təymə. Rənginə görə deyiblər. İndi bu dəqiqə populyardır axı, bəyaz dişlər, bəmbəyaz dişlər. Populyardır onu, yəni düşünə bilər ki, daha da bəyaz olsun dişləri, əslində pis bir şey deyil. Amma əgər sənin dişlərin tam normadadırsa, sizcə bunu vinir etmək düzgündürmü? Siz bir mütəxəssis kimi nə düşünürsünüz? Buyurun. Biz düşünürük ki, sağlam dişləriniz varsa, bunlar sizə qidalanmada və estetik olaraq narahat eləmirsə, bunlara dəymək lazım deyil. Yox, əgər sizi estetik olaraq narahat eləyirsə, biz vinirlərdən istifadə eləyə bilərik. Məsələn, bu əsasən... səhnə adamlarına məxsus bir şeydir. Rəng xoşuna gəlmirsə, forma xoşuna gəlmirsə. Çoxlar da görürəm ki, üst məsəl üçün çənəni eləyir, aşağısını eləmir. Yəqin yani, pulu çatmayıb. Elə şey olar. Yəqin pulu çatmayıb. Ölərəm də. Yəni. Növbəti ikinci seriyadır da, sonra olacaq. Mən elə gülümsəyirəm, görsəm bir. Ama bəs... Bax, könül həkim, Ceyhunun pencəyi rəyində bir də görürsünüz, ağ, bax, elə bir sən kaşa saxlayıb ağzında. Ceyhun mənim pencəyi yenə biraz süd rəngidir, yəni hadisə abir rənginə uyğundur, təbii dişin rənginə uyğundur. Bəsən sizin köynəyiniz rəngdə eləyirlər. Bəsən sən deyilə, adam fırran hər rəng gəlməmişsin, fırran hər rəng gəlməmişsin mən. Mən bunu tərifləyirəm, Ceyhuna yönəldirəm, bu mənə. O vaxtlar, deməli, bir də var idi. Dişlərlə bağlı söhbət düşdü, mən ona görə danışmaq istəyirəm. Deməli, bəzi dostlarımız var, onların ön dişləri
qabağa idi. Qabağa. Və iki onlar, dənəsi uzun. Bəli, onlar kompleks daşıyırdılar ki, niyə bizim dişlərimiz belə anadan gəlmə belədir və onlar hətta onu əməliyyatla dəyişmək istəyirlər. Və dövran zaman gəldi, elə bir vaxta çatdı ki, bu dişlər artıq trenddir, dəbdədir. Ön dişlər. Hətta mən deyirəm ki, elə bir ki, ona dovşan ağız deyirlər, yoxsa dovşan deyiz. Dovşan belə qabağ dişlər, dünya ulduz futbolçuları deyirsən, Ronaldo eləyir. Belə dişlər belə, elə də, elə. İnteresi belə, ağzı belədir. Mən şəxsən xoşuma gəlir, gələcək, məndə ana dişlərimdir, əlhəmdülillah, çox şükür olsun. Amma mən istəyərdim ki, mən belə dişimi, belə qabağda belə olsun da dişlərim. Bizim müğənnilərdən kimdə var? Deyəm, bir dənə tapaq görə kimdə var belə, anadan gəlmə belə dişlər qabaqda, bir dənə ağlımıza gəlsin. Birində kimdəsə görmüşdüm, Eyyub Yaqubovda, dişləri qabağdadır belə, böyüdü dişləri. Mən çox, mən istəyirəm, çox hoşuma gəlir. Amma mənim sifətimə bəlkə... Çox maraqlıdır. İnsanların istəkləri necə fərqli olur? Bizə yaraşmaz. Heç səndən gözləməz. Anara yaraşar məncə. Çünki anarın sifəti... Belə deyirsən olsun. Yox, belə olmur. O başa düşmədi. Belə olmur. Yox, bax siz danışanda sizin üst dişləriniz görsən, siz demək istədiyiniz məsələn. Biz sizi yönəldərik könül həkimin yanına, həmin o dişlərdən belə deyim. Sirr olmaz mı? Mənim bacım illərdir diş həkimidir və iş yeri də burdadır. Elə köyün xanım da burada işləyir, narahat olun. Yəni, buradan çıxırsan, gelirsən onun iş yerinə. Səbinə xanım Xəlilovanı salamlayıram. Mən də salamlayıram. Ha. Yəni ki, mən şükür Allaha da o diş barəsində rahatam ki, evdə həkim var, o baxır. Amma həmişə, bax, sizin dişləriniz var, abə, görürsünüz, o anadan gəlmədir. Bəli, özüm. Görürsünüz, amma görürsünüz necə fərqlidir ağız quruluşu. Nə əslində estetik norma indi budur. Amma Ceyhun bəy təsdiqlər, Ceyhun bəyin sözünü təsdiqləyim. Əvvəllər bu estetik sayılmırdı. Hətta çox va pasientlər gəlirdi ki, bu uzunluqları qısaldaq. Ay doktor, bunun enlərindən götürək. Yonaq bunları dümdüz diş eləyə. Nə oldu yo hamısı dişdən problem? Mənim məni yönəltdin həkimə. Nərmini yönəltdi. Eyyub Yaqubovun adını çəkdi. Baxıram ki, Nərminin elə bir ki, o qabaq dişlər. Hə, stomatoloq baxır. Stomatoloq baxır. Bir az da qabağa çəkmək. Stomatoloq Ceyhun Əliyev baxır. Baxır. Mənə yaraşar da stomatoloq. Stomatoloq Ceyhun Əliyev. Bacı stomatoloq. Elə sən də maşallah da gözümün qabağı. Ola bilərdim. Deyir, axşam da yuxuma diş, kəllə sümük girir yuxuma. Bax, o bayaq diş öz köynəkdən gətirdiniz, o ağ bəyazlıq. Yəni, bəli. Metal keramika da var da. Yəni, siz hansını daha çox tövsiyə verirsiniz? Metal keramika bu dəqiqə gündəmimizdə deyil bizim. Yəni, o artıq istifadəyə yararlı sayılmır. Çünki onların tərkibində metallar var və bu orqanizmə zərərlidir. Yəni, düzdür, əvvəllər biz istifadə eləyirdik, zərərini daha sonralar biz bildik. Yəni, apardığımız araşdırmalar sonucunda belə nəticəyə gəldik ki, onun tərkibindəki metal zərərlidir. Biz indi zirkoniumlardan istifadə eləyirik və daha təkmilləşmiş full keramikalardan istifadə eləyirik. Bunların da yəni, orqanizmə zərəri yoxdur. İkinci bir tərəfdən də işıq keçiriciyi olduğu üçün onlarda ən təbii rəngləri almaq mümkündür. Yəni, onlarda estetikanın ən yüksək səviyyəsini almaq mümkündür. Yəni, könül xanımın da koordinatları yazılıb, qeyd olunub, əlaqə saxlaya bilərsiniz bizim dəyərli həkimizdə. Amma ən gözəl son, belə deyim, Mətanət İskəndərinin dişləri çox xoşuma gəldi. Çox gözəl. Çox qəşəng. Hə. Və həmişə, Mətanət xanım son vaxtlar daha da gəncləşib, gözəlləşib də bir yoxdur ki, qalmayıb ki, əməliyyat eləyib, qala qalmaya. Çox doğrudan, siz eləmişsiniz, çox yaxşıdır dişlərin. Yox, o eləmir, ümumiyyətlə deyirəm. Görürəm Mətanət xanım. Maşallah, bu belə deyim də, dünyada baş verən bütün siyasətdən tutmuş şov biznesə qədər Ceyhun Əliyev belə deyim də, onlar nəzərdən keçirir. Mən müasir təfəkkürlü, müasir cəmiyyətin gənciyəm və mənim ixtiyarım yoxdur ki, dünyada baş verən hadisələri izləməyim. Azərbaycan şov biznesində və musiqi cəmiyyəsində baş verən hər bir məqamı izləyirəm, yeni həkimlərimizi izləyirəm, televiziyalarda baş verən hadisələri, hər bir şeyi nəzərimdə saxlayıram. Və mən kənardan izləyirəm və tez-tez efirlərə çıxmıram, çıxmayacam da, anar deyir, çıxmalısan, siman yeyilməlidir. Mən çıxmayacam da tez-tez verilişlərə, ona görə sənin kimi dostlarım olsa, onların verilişinə çıxacam və çıxıram da dostlarımın verilişinə. Harada ki, mən gedirəm, orada görürəm ki, veriliş öz mənafeyini daha çox güdür. Mən o verilişlərə getmirəm, getməyəcəm də. Dünya dağılsa da getməyəcəm. Gəlməyəcək. Yəni, gəlməyəcəm, yəni bilsinlər. Bə
Bəs yaxşı əzizim. Bax bu günləri gəlin bir də nə deyirəm sizə də. İndi mən bunun aydınlığını gətirəcəm mən sizə. Sən gəlmədin, Nərmin gəlmədi və kim gələcək? Gəlin, gəlin elə bu dəqiqələrdə reklamlara baxaq, reklamlardan sonra barədə danışırıq. Hörmətli tamaşaçılarımız, davam eləyirik. Xeyirli axşamlara baxırsınız. Sponsorlarımıza təşəkkürümüzü bildirəcəm. Hər dəfə bunları vərəqləyəndə Gövhər Həsənzadənin notları gəlir gözümün qabağına. Buradan salamlayıram Gülə xanımı və bizim sponsorlarımız var. Qeyd etmək istəyərdim. Sponsorlarımızdan biri də Doktor Seyfəddin Klinikasıdır ki, Əzaz Salam metrosunun çıxışında yerləşir. Dünya Çin Təbabəti Konfederasiyasının üzvüdür və Yaponiyanın Beynəlxalq OESKA təşkilatının üzvü Doktor Seyfəddin Klinikasının sahibi və baş həkimi Seyfəddin Əsəd. Klinikamızda miqren, zob və oynaq xəstəlikləri müalicə edilir. Klinikada təbii üsullarla fizioterapiya, UZI və laboratoriyada fəaliyyət göstərir. Həmçinin arı, qurbağa və zəli ilə də müalicələr burdan mümkündür. Burada ilə dəyərli doktorumuzu da salamlayıram. Növbəti bizim sponsora gəlincə isə bu sizin dad isti ocaqdır ki, Bakı Sumqayıt şosesinin Xırdalan dairəsində yerləşir. Ailəvi istirahət edəcəyiniz məkandır və bütün yeməklər kənd məhsullarından hazırlanır. Təşəkkür edirəm və növbəti bizim sponsora gəlincə isə bu vitamin mineral kompleksidir ki, 14 yaşdan yuxarı uşaqlar, böyüklər, ən əsasən hamiləlik dövrünü yaşayan xanımlar da istifadə edə bilərlər. İmmun sistemini yüksəldir, virus və xəstəliklərdən də marsavit insanları qorumaqdadır. Növbəti bizim baş sponsorumuz isə bu Florence Tibb Mərkəzidir. Həsən bəy Zərdabi 78 Vemivanda fəaliyyət göstərir. 055-866-8444 əlaqə nömrəsidir. Klinikanın başında dayanan isə bizim dəyərli həkimlər Firudin və Arzu xanımdılar, Məhərrəmovlar ailəsi. Və növbəti bizim təşəkkür edəcəyimiz sponsorumuz da bu da Merinos xalıdır. Onlara da təşəkkür edirik ki, ilin günün fəsillərindən asılı olmayaraq, hər vaxt 60-70% endirimlərdən yararlanaraq, evlərinizi büsbütün xallara bəziyə bilərsiniz. Təşəkkür edirəm və bax qutardı, bax təmiri, tikintisi. Doğrudan bu efir vasitəsilə demək istəyirəm ki, bizim çox gözəl dizaynerimiz var. Bağ eləyən yoxsa? Yox, yox, yox. İbonu deyirsən, kimi deyirsən? Bəli, İbonu deyirəm. Mən İbo ölsün. Təklif eləyirəm ki, İboya demək istəyirəm ki, mənim əziz dostum, bizim artıq illərdən bəri bu səhnədə öz sözünü demiş Anar qardaşımıza mütləq bir pipiter düzəltməlisən, mütləq. Yəni ki, bunun xərci görürsə, nədirsə, onun xərci nədirsə mənim boynuma, amma ki, İbo, yəni ki, İbo ən bahalısından, Kürdəmirli qardaşım, Ceyhun Qala səni maliyyə baxımından incitməyəcək və odur ki, ibadət, ibadətə təşəkkür edirəm. Təmənnasız mənim evimin, dizaynerin iki dəfə o eləyir. Sən bilirsən ki, ibadət bir çox kimsəsiz bir ailəyə ev alıb bağışlayıb belə. Onu da eşitməmişsin. Çox xeyirxalq insandı. O məndən pul götürməyəcək. Sən də bilirsən də kimə müradə. Sən gördünə, sən Bəhruzadən 2 dənə ara tort pişir, onun pulunu elə səndən onuna qədər, belə deyim də vanilinə qədər onun pulunu səndən elə alar ki. Bir dənə tort istəsən, havayı təmənnası sədiyə olar. İkinci tort təbii ki, bunun tərki, bir səhəri var buna. Bunun bir dənə şey var. Deməli, mən təklif edirəm ki, İbo bir dənə Peter düzətsin, Anar qardaşıma. Mən və İbo ilə birlikdə bir dənə İbonu efirə qoşaq və canlı-canlı bugün bunu alaq. Və bu yığa-yığa gedirəm, Peter üzük gəlir. Və Peter gələndə mən də, Nərmin də, biz xanım da, biz bu verilişdə iştirak edirik. Yenidən, Peter hazır olunanda üzüyü də gələcək. Peter, gələcək. Bir dənə qəşək Peter, bir dənə ləzzətli bir dənə tort qəşək. Mamma azdan bir dənə tort gələcək anarın şərəfinə. Bir dənə pipit, ad günü də bəri, ad günü keçdi ad günü. Yox, ad günü keçməyib, ad günü keçməyib. Mən burdan çox xahiş eləyərdim, bir dənə bizim o məşhur dizaynerimiz ibadətlə bir əlaqə saxlayaq. Yəni, ibadətlə danışaq eləyək, yerindəcə elə bu mahnı beyləşək, maşallah. Bunu həll eləyək, yəni bu məsələni həll eləyək. Qaldı ki, dostlar, qaldı ki, mənim əzizim, bu dünyada olan nə görsən, bizim deyil. Mənim, bax, nəyim var, bax, əynimdə gördüyüm bu gödəkcəm, saatim bu. Bunlar, bax, mənə aiddir. Qalan heç nəyimiz yoxdur. Bir canımız var, vəssalam, bir ailəmiz var. Bilirsən, Anar,
mənim əzizim, sən hər dəfə belə deyirsən, hə, indi sən özünə deyən lazımdır ki, 30 ildir sən sponsorların qanını içirsən bütün verilişlərdə. Görsün sənə, deyir bir yə, sənə, min yənin olsun, bir dənə yənin olsun. Yəni ki, neçə ilin oxuyanlayan bir dənə sponsorum yoxdur. O qızın bir dənə sponsoru yoxdur. Niyə yoxdur ki? O qızın sponsoru yoxdur. Niyə yoxdur ki? İnşallah onun da olacaq yəndə. Sənin elə belə deyim, de elə maşallah uzaqdan elə baxırsan o Bakı kəndlərinə gedəndə orada bir 4 mərtəbə villa boylanır ha. 4 mərtəbə villam yoxdur. Mən Allah elə... sən niyə də olmasın? Ha? Oxuyursan, yazırsan, bəstəliyirsən, niyə də olmalıdır? Bilirsən. Mən yenə də təkrar edirəm. Sən mənim gözəl tanıyırsan. Tamaşaçılar da elə bilirlər ki, sən doğrudan ciddi danışırsan. Da indi amma var da bağ vardı. Bax kimin nəyi var özünə qismət olsun. Mənim yoxumda amma mən neyniyim? Bu dünyanın sən yayda gedib, bax, o isti yayda gedib dincələndə mən üç otaqlı evdə. Üç otaqlı evdə qaldım. Anar sən, Anar sən. Bütün respublikada hamı bilir ki, bax öz aramızdır da. Mikrofonun bağlayın onu. Hamı bilir ki, sən maşallah, maşallah hər şeydən gözəl İki dənə gözəl övladım var. Allah sənin qorusun. Yaxşı təhsil alırlar. Sonra hamıdan birinci sənin evin olub, hamıdan birinci sənin bağın olub. Yəni ki, aeroport, hava limanına gedən o yol var da, bilirsiniz də. Nərmindən danışsan. Orada bir dükan qoymamısan, yay boyu bütün... Nə bax, çıxıram, gəlirəm su almağa görə Anar əlində araba gəlir. Yo. Dalda da oğlanları. Anar, nə et, burada necə? Bağa gedirəm, su alıram. Ya. Özün elə aparır ki, güya bu adi bir şey. Yox, deməli, yox, həqiqətən bir-iki dəfə rastlaşmışıq. Bir-iki dəfə məşhur böyük mağaza var, evet. Orada elə rastlaşmışıq. Sən də bağa gedirdin. Yox, indi yəni demək istəyirəm ki... Dediyə sözləri, bugün, fikir bugün, verirsən. Bugün Anar, biz heç nəyimizlə sənət adamları, insanları təcrübləndirə bilmərik. Biz yalnız gözəl mahnılarımızla bəli. Və göstərdiyimiz performansla həm sənət dostlarımızı, bəli, həm də ki tamaşaçıları bizim... Bax, sən elə böyük-böyük şeylərdən danışsan, Nərmin xəyallara getdi. Nərmin yoxdur ki burada. Nərmin yoxdur burada. Sən indi Nərmin qalbı 4 mərtəbənin yanında. Mən oradan bağ almalıyam, buradan ev almalıyam, buradan maşın belə ucu. Evin hansı hissədədir ki, ay Nərmin, hərdən deyil. Mən Yasamalda böyüdüm, Yasamalı da yaşayıram. Olsun da, Yasamal benim ən güzel. Ən gözəl yerdir. Gəl, gəl Ceyhun qala. Gəl bir dənə də ifa alaq səndən. O qəşəng səsivi, ifavı eşidə. Yeni mahnıdır. Gəlsin dostlar. İlk dəfə eşidilir. Musiqisi Tural. Sözlər Zaur. İlk dəfə. Xeyirli axşamlarda Kanal S-də. Tapmadık diye sevgimizi yandırdık hisler karışık olanlarla alıştım barışmadım da yalan değildi duygular bakışlarında bir defa bak gözlerime dünyanı verseler istemem seninle sevgini hissedilen solgar sevgini hissedirem sonu karanlık olsa ben o benim her
yepyeni mahnıydı. Yeni i̇lk mahnıydı, defa. Bəli, ilk dəfə. Eksklusiv olaraq. Bəli, yox, yalan demeyeyim. Yox, bu mahnı səslənir. Mən də yalan, yox, mən də yalan danışmağın aram yox. Ama mahnı çox gözəl. Ama bu mahnını da bir iki verilişdə oxumuşam. Yəni ki, bir neçə verilişlərdə oxumamışam. Siz bilirsiniz, mən Nərmin gedən verilişlərə mənim çağırırlar da. Ki, neyə görə? Çünki bizim bizim yəni ki həm söhbətimiz belə uyğun gəlir, həm də yəni ki repertuarımız bir-birinə yaxındır. Və mənə deyirlər ki, bəzi dostlarımız deyir ki, axı siz Nərminlə çox belə yaxın dostdayız, amma mən deyirəm ki, mən elə insanlar var ki, onlar bizim elə bir ki ruh halimiz eynidir də, yəni həyata baxışımız eynidir. Bax budur dostlar, həyata baxışı eyni olan ifaçılar, aparıcılar, doktorlar, həkimlər, rejissorlar. Bax bunlar yəni ki hamısı birlikdə bərabər təqdim olunsa super olar, gözəl olar. Aranjmanı görürsünüz də, aranjman, mix master. Təmbirdə bax. Bax bu uşaqlar, cavanlar, bunlar hamısı bunların yəni ki bax baxışı, mahnıya yanaşmağı, bunların başqa dünya ölkələrində olan mahnıların müqayisəsi. Ona görə mən bunlarla çalışıram və çalışmağa da davam edirəm. Çünki mən bunu istəyirəm, mən istəyirəm. Ona görə deməsinlər ki, əşi neyə bu mahnı belə bu mahnı. Əsas sənətçinin istəməyidir. Sən nə istəyirsən, özün nə istəyirsən, özün qərar verməlisən. Yəni illərdir biz Anara xahiş edirdik ki, verilişlərə artıq çıxmaq zamanıdır. O istəmirdi. Oradan istəmirdi, həqiqətən. Anar verilir. Elə bir ki, onu orada, onu elə qollarını bağlamışdılar masaya. Nə qədər təkliflər gəlirdi. Radiolardan, televiziyalardan. Anara deyirdim, Anar, niyə getmirsən? Da dostluqda biz danışırdıq. Deyir, Ceyhun, mən istəmirəm. Elə bilirəm ki, buradan geçsəm biraz belə. Radio aparsında qərib radio bağlılıq var. Ona görə adam gərək özü istəsin. Bax, görürsünüz, mən baxıram, xoşum gəlir Nərmin xanımın repertuarında. Mən musiqidən danışırdım, yəni ki, həkimin işindən danışa bilmərəm. Bu silsiləli mahnılarla biz hələ davam edəcəyik və güman eləyirəm ki, bizim bu mahnılarımızın dinləyiciləri bizdən bu leveldə mahnılar istəyirlər. Yəni. İnşallah. Bax, elə mahnılardan danışmışkən qeyd etmək istəyərdim ki, Ceyhunun özü də həm də ki, qurmandır ya. Yadıma gəlir, bir dəfə gedib bir yerdə oturmuşduq. Yeməyi də bilirik, hansı necə pişirilib, hansı datdadır, hansı ya... Həqiqətən, qurban. Yəni, yemək gətirdilər bizə, adını demirəm. Orada... Bir dəfə elədində, o səhv, sonra davamı gəlmədi ki, onun anar dur, gəl, filan yerə gedir. Mən doğrudan indi səmmi deyim, anar. Sən elə fikirləşmə ginən ha, yəni ki, onda elə bir ki, biraz vaxt vardı da, yəni ki, elə imkan vaxt məsələsi vardı da. İldən ilə vaxtımız azalır elə bir ki, elə çatdırmaq olmur. Çatdırmaq zamanı, Könül xanım, çatdırmaq olmur. Gün tez qutarır. Bilmirəm, indi xanımlarda necədir. Allah hamd olsun, bax hə. Mənim üçün tamamilə eyni hissedirəm. Günün sonunda biz çox yoruluruq, yəni yorğun oluruq. Hətta mən evdən bayra çıxmaq istəmirəm da, yəni dostlarım deyir, gəl çay içirəm, mənim uşaq. Halım qalmayıb da yəni. O fayda deyil. Anarın indi verilişindən sonra, bax, bir dənə bizim rejissiyorumuz var, onunla görüşəcəm, sonra gedəcəm evə də. Yəni ki, uşaq vaxt qalmır ki, gedim bir başqa yerə də deyək. Amma bizdə belə şeylərdə ədalət yaxşıdır, Şükürov. Maş hər yerə çatdırır, orada gedir, burada gəlir. Hər şey maşınındadır da. Kostyumlarına qədər maşallah, ütülənmiş şəkildə, səliqəli şəkildə asıb Allah can sağlığı versin. Ay Könül xanım, bax belə deyim, təbii ki sizin sahənizdən də danışırıq. Siz necə bu vaxta çatdıra bilirsinizmi? Bilirsiniz də bu dişlər həm də həssas bir nöqtədir. Yəni adam var ki, diş həkimi ilə az qala həmin o prosesdə qohumluq əlaqələrinə çevrilir. Elədir. Get, gəl, üçüncü gün gəl, beşinci gün gəl. Əsas da bu breket xəstələrindən elədir. Yəni bu insanlaşır, artıq qohum oluruq o pasientlərlə. Yəni çünki ən azından il yarım gedib gəlirlər deyə hər ay konsultasiya falan, yəni qohum oluruq. Demək olar ki, bəzi pasientlər var artıq, bu günlərim özü gəlir, sabah bacısı, qardaşı, o bu, onlarla da bir ailəvi yaxınlıq olur. Və bir də 32 dişdən söhbət gedir axı, təsəvvür eləyin ki, hərəsinin ayrı belə deyim də. Müalicəsi
Ayrı həyatı var hər kişi. Zərfə xanım da sizin yanınıza gəldi, səhv eləmirsə, layihəmizin rəhbəri. Onun belə deyim də birinci seriyası olub, Dədə Qorqudun ikinci seriyası qalıb. Zərfə xanım da çatdırmır, Zərfə xanım da vaxtı yoxdur. Yəni ona bizim özü klinika uzaqda deyil də, bilirsiniz sizin 5 metr oyanda da deyirik ki, vaxtım yoxdur, çatdıra bilmirəm, işlər çoxdur. Onda siz vurun, çıxın, bölün, eləyin, endirimlə belə deyim də, nədirsə bölünü, onu belə deyim də, haradasa 48 ilə bölün, yavaş-yavaş inşallah. Belə deyim də, ən əsas odur ki, gözəllik tələb eləyir. Bugün tək belə deyim də, elə sənət adamlarından söhbət getmir, adı belə deyim, insanlar da istəyirlər ki, gözəl görsənsinlər. Məsələn, baxılla elə Nərmin xanıma ki, nə gözəl xanımdır, o mənim canımdır, kəşə elə biz də onu kimi görsənək. Nərmin xanım, yemək nə aranız necədir? Məncə hiss olunur ki, yaxşıdır. Aranca, mən də qurmanam. Sən bugün səhər açılandan nələr yemisənsə, bir onu Allah bilir. Yox, deyim də nələr yemişəm. 6 dəqiq yumurta sən? Yox, yox. Bax, mən açıq deyim öz belədə, indi anam baxıb söyəcək məni. Deyir ki, şirniyyət yemə, mən paxlava dəlisiyəm. Evdə qəşəng, evdə hazırlanmış paxlama vardır. Amma mini paxlava. Balaca olur, elə ki, adi paxlavanın yarısı qədər. Bir də mini paxlava səhər içdim. Mən çox sevirəm yəni. Sən özün yirsən, yanındakı prodüserı da kökəltmirsən. Gəlib çatacaq bir də görsəydin. Yox, o da məni kökəldən açıqladı. Hara gəlir, birinci o yiyir. Deyirəm, gedək kofi içəyib, 5 dəqiqəyə getdi, yedi. Nərmin, mən bu yaxınlarda deyəndə 20 martda, martın 20-si, biz ailəvi getmişdik böyüklərimizi təbrik eləməyə. Atam gəl, baxır, salamlayıram buradan. Deməli, mən belə evdə, yəni anam gəl, daha bişirmirlər də artıq da. Əvvəllər hamı qonşular bişirirlər, gedirlər, gəlirlər, nəysə, bu ərəfələrdə. Mənim yadıma gəlir ki, bayrama qədər böyük qablarda bizə şəkər bura, paxlavalar olur. Qazanına yığırdılar da, yadıma gəlir. Qalmırdı. Bayrama qədər. Mama gizlədirdi, inansa ki, biraz sabada qalsın. Ki, biraz bayrama qalsın da, yəni çünki onu bişirmək əziyyətdir. Yəni, vaxt aparır. İndi gətirib qoyublar süfrəyə. Uşaqlar bizim uşaqlar da yemir. Çox maraqlıdır, bilirsiniz. O maraq yoxdur. Bilmirəm, nə idi o, o nə zaman? Bəlkə də Ceyhun ilin günün bütün fəslində satışda var olar deyənə. Amma iş orasındadır ki... Yemir idi axı. Axı ilin günün ayrı fəslində də yada da düşmür axı. Mən gedim, məsələn, tutalım, yanvar ayında şəkər buralım yiyim, ya tutalım, iyul ayında isti cırhacırda. Doğrudan düz deyir, yarda, uşaqların da elə bil marağı qalmayıb ki, ay, şəkər bura yiyim, eləyim. Şirniyyatdır da, şirniyyatdır. O zamanda da vardı, başqa bir şirniyyatlar vardı. Günün istənilən fəsilində satılırdı. Biz Sovet dönəminin uşaqlarıydı. Yəni ki, bax, bilmirəm nə məsələdir, bunu bilmirəm. Uşaqlara normal yemək yedizdirmək olmur. Qaldı ki, şirniyyat, sanki gəzmiş şirniyyat. Bugün deməli, bugün bir nəfərin artıq üçüncü tamam oldu. Bizim prodüserimiz Sənanın, belə deyim də, maşınını bir bağlaca, belə deyim də, dünənləri... Hə, xeyir işi var idi, oldu. Sonra dünən Ağadaş Ağayevin elə sürücüsü mənim maşınıma da bir bağlaca xəta törədi, zəyin vuracam ağa sizə. Və bugün də kimin maşınla nə olub? Özü dillənsin. Mən həmişə bura gələndə... Sən narahat o, ürəyə getdi onun gözdə, yerindədir. Qalar arzulatmaq. Mən həmişə bura gələndə bu pavilyona... Ayət ölkəsini oxursa... Həmişə əziyyət çəkirəm, artıq fobiyə yaşayıram. Yenə sürtdüm maşımı bugün, yenə çəkdim. Sən niyə bu yerə salmırsan maşını? Yox idi, parkovka yeri yox. Arxada yer var, orada yer var. Yox idi, keçdim. Artıq üçüncü də oldu. O günlərdə Ceyhun, maestro Ceyhun biraz zədələdi maşını. Mehriban Xanlarova elədi maşınını. İnşallah çıxanda olmasın, ikinci dəfə olmasın. Artıq bundan qorxan çıxanda nəsə olmasın. Sağ salama çataq evimizə. Yox, mən sənə bayaq dua elədim, dedim, üzük gələnə qədər inşallah. Ay Allah, bu qızı sən öz pənahında saxla. Səsin, özün, görüntüsün gözəl gələnə qədər. İbo ilə əlaqə saxlamaq imkanımız var, bir zəng vuraq, ibadətlə danışaq. Yox, yox, söndürməz o, bircə elə... Zəngimiz olan kimi və yeri gəlmişkən, birazdan mən Zərfə xanım təqdim eləyərəm, orada mütləq əməkdaşlarımız əlaqə saxlasınlar
Və xatırlatmaq istəyərdim ki, hörmətli tamaşaçılarımız, sabah da bizim qonaqlarımız var. Sabah Muşu kimi tanıdığınız bizim dəyərli xalq artisti, sevilən sənətkar Valeh Kərimov burada olacaq. Bir doğum gününü qeyd eləyəcəyi. Elə akademik, Azərbaycan Dövlət Akademik Musiqili Teatrdan İlham Namik Kemal xalq artistimiz bizim qonağımız olacaq. Nüşabə müəllimə qonağımız olacaq. O da Azərbaycan Dövlət Mədəniyyət Universitetinin, mən qeyd edim ki, təbii ki, müəlliməsi də əməkdar artist Nüşabə Ələsgərli gələcək. Və proqramımızın sonudur, yoxsa necə? Yoxsa necə? Yavaş-yavaş yekunlaşırıq deyəsən. Yox. Deməli, mən bir belə deyim də təşəkkürümü də bildirəcəm mən. Bizə belə deyim studiyamızda güllər, çiçəklərə görə onlara təşəkkür eləyirəm ki, Flower gül mağazasıdır. Flower'a təşəkkür eləyirik və ən əsasıdır ki, ən qəşəng güllər, çiçəklər, belə deyim də dekorativ belə deyim ağacları siz məhz elə oradan belə deyim də sifariş eləyə bilərsiniz. Elə koordinatlarımız da ekranda görsənir. Hörmətli tamaşaçılarımız zəng vura bilərsiniz. Və bir daha da qeyd etmək istəyərdim ki, bu gün ad günlərini, şad günlərini, xoş günlərini qeyd edən insanları təbrik edirəm. Və uzun illər pedaqoq kimi çalışan gözəl bəstəkarımız var. Bir çox sənət adamları ilə çalışıb. Nasbəri Dostəliyeva ilə, Mətanət İskəndərli ilə, Bəsti Sevdiyeva ilə, Mətanət Dadaşovanın bugün anadan olan günüdür. Mətanət xanım, yeni yaşınız mübarək olsun. Sizə can sağlığı arzulayıram. Həmişə belə qəşəng, gözəl və kübar qalasız. Və ümumiyyətlə kim öz ad gününü qeyd edirsə, hər kəsə təşəkkür edirəm və uzun illərin layihəsidir ki, layihə rəhbərimiz Zərifə Tapdıq qızıdır. Xeyirli axşamlarda rejissorlarımız Orxana, Kamrana burdan salamlar deyirəm. Səs rejissorumuz Bayrama, koordinatorumuz Şənbax burada əyləşib. Həmçinin texniki heyətimizə Ana, Roman, Murad xanlar, Aysel xanıma, montajda Rafiqə təşəkkür eləyirik. Sənan Sərdaroğlu prodüserimizdir, studiya şefimiz Ramindir. Xatırladım ki, Səkinə xanıma təşəkkür eləyirik və operatorlarımız buradadırlar, ac qurtlardır, onlar dördü də. Namik, Tunar, Toğrul, Orxan, onlar da iş başındadırlar, sizə də uğurlar arzulayıram. Və hörmət tamaşaçılarımız, davam eləyiriksə, qeyd etmək istəyərdim, bizə yazanlar da var. Salamlayıram hər kəsi, sizə baxırıq, Ceyhuna salamlar çatdırırıq, mahnıları çox gözəldir. Sənə görə mahnısını istəyəcəkdik, oxuduq, təşəkkür eləyirlər sizə. Nərgiz xanım bizə yazmışdı. Axşamınız xeyir olsun. Sevə-sevə izlədiyimiz proqramdır. Dünənki proqrama da baxdıq. Ağaddaş Ağayev gözəl ifaları ilə çıxış elədi. Bugünkü qonaqlarınız da çox gözəldir. Təşəkkür eləyirik. Sonra bizə Simuzər xanım yazır ki, axşamınız xeyir olsun. Ailə ilə bərabər baxa biləcəyimiz proqramdır. Sevə-sevə baxırıq, izləyirik. Anar bəyin zarafatlarından da yoxdur. Çox sağ olun. Axşamlarınız xeyir olsun. Xeyirli axşamlarda zəhmət olmasa qonağınız Nərmin Kərimbəyevaya deyə bilərsiniz ki, Sumqayıtdan Gülxanım onu çox sevir. Tanıyırsınız Gülxanımı? Gülxan əlbəttə mənim çox aktiv izləyicimdir. Ən fəal izləyicilərimdən birisidir. Çox sağ ol Gülxanım. Öpürəm səni. Sonra bizə yazanlar var. Deməli, Natiq adında tamaşaçımız yazır ki, mən baxırıq sizlərə, Ceyhun bəyin mahnılarının hamısı gözəldir. Şəxsən belə deyim də, onun mahnıları səslənəndə adam təzdən evlənmək istəyir. Deyəsən, yaralıdır o cəhətdən. Lənkərandan bizə Təranə xanım yazır ki, Ceyhun oğlum, xoş gəlmisən, ekranlara çıx, anar oğlum da düz deyir ki, ekranlara çıxmalısan. Çıx da, valla da. Çıxmalısan da. Nərmin xanım, sizi deməli, Müsələ xanım yazır ki, axşamınız xeyir olsun, Nərmin çox gözəl oynayır. Bayaq, heç vaxt o aydınlıq gətirməmişdi buna. Bayaq, Anar bəy soruşdu ondan, profesional heç vaxt rəqsinə məşğul olmayıb. Açıqlama verməmişsiniz bu barədə heç vaxt? Heç soruşmayıblar bu qədər də məndən. Heç rəqs eləyirsən, onu bir aparcalar soruşun ki, mənə maraqlıdır da. Belə sual verirlər ki, nəyə görə belə rəqs eləyirsiniz? Belə demişəm ki, belə nədir ki? Belə nə deməkdir yəni? Maraqlı, məsəl üçün, deyiblər. Özünüzə aid, yəni fərqli. Deyirəm, mənim içimdən gələndir. Mən enerjini belə qəbul edirəm, ritmi belə tuturam. Mən belə rəqs edirəm. Mən belə deyiləm. Ümumiyyətlə, axı, gözəl görsənir axı. Gözəl sərgilənir. Kimin üçünsə gözəldir, kimin üçünsə bu, yəni, qəribədir, fərqlidir. Yenidir deyə, yenidir axı. Yeni olduğu üçün yeni şeylər çox vaxtı tez qəbul olunmur, zaman lazım. Ulduzun parlamağın, yəni bilirdin ki, sırf əmin o mahnı ilə, o pasport mahnı ilə sən ulduzun parlayacaq, yoxsa yox? Bəli, bilirdim. Bilirdin ki, o sənə uğur gətirəcək. Bəli, bəli, onu bilirdim. Rəqslər də sənə uğur gətirəcək. Rəqsləri bilmirdim, yox. Mahnını faktiki bilirdim. O mahnı yazılanda, yazılmasında da iştirak elədim. Və bilirdim ki, o mənim müəyyən bir müddətə ən əsas mahnım olacaq. Yəni, daha çox sevilmə ehtimalı, qəbul olunma, müxtəlif yaş
kateqoriyasına baxanda hər cür insanın bəyənə biləcəyi bir mahnı ola bilər bu. Məsələn, kənardan ola bilər. İndi kənardan insana asan gəlir də. Mən elə bilirəm ki, nərminin populyarlaşmağı, tanınmağı çox onun üçün belə deyim, çox əzab-əziyyətli yollardan keçmədin sən. Mənə elə gəlir ha. Əlbəttə qırağdan hər şey çox başqa cür. Ulduzun sənin elə bir tez parladı. Yəni ki, birbaşa olaraq sənin artıq bu populyarlığınla, rəqslərinlə, ifa tərzinlə bir çox sənət adamları var ki, sənətkarlarda heç hər adamı tərifləməzlər. Səni təriflədilər də, yəni sənətinə görə, yəni ala qaşa gözə görə yox. Biz necədir? İlk növbədə heç kimdən heç nə istəməmişəm heç vaxt. Mən Ceyhundan istəyirəm, bir dənə Pipitr istəyirəm və salam. O normal bir şeydir. Yox, mən bir sözdəyim, deməli, bir musiqili prodüsor kimi deyə bilərəm ki, ümumiyyətlə, tanınmış insan üçün və efirdə fərqi yoxdur. Müğənnidir, aktyordur, doktordur, fərqi aparıcıdır. Onların şəxsi özlərinə məxsus, necə sizə izah edeyim, onlara aid olan momentlər olmalıdır ki, onu görəndə, tamaşaçının yadına düşsün. Nərmin rəqsləri ilə çox yadda qaldı. Maşallah, sən mahnılar yazırdın. Sən elə bil, qrup zamanında bu dərəcədə populyarlıq yox idi. Sən elə bil, Murad Ariflə, deyirəm, o sənlə bütün günü qatıq çörək yiyirdi. Biz sən bunları birdən-birə nə vaxt yazdın ardı. Sənin mahnıların var, ardıcıl serial kimi başladı gəlməyə. Bəli, o bilirsiniz, yenə də təkrar edirəm. O istəsə, rəqs etməz. Mən istəyirəm, rəqs eləsin. Amma bugün onun rəqsləri ona mahnılarına təkan verir. Və arıqlamasın. Bir sən, bir də Almaz Ələsgəri var. Arıqlamasın. Almazı da elə sevirəm, elə səni də. Bunu söz verə bilmərəm, amma. Bunu söz verə bilmərəm. Gəlsin mahnımız Nərmin Kərimbəyevadan. Xeyirli axşamlarda. Onu hələ də sevirsənsə, ona hər şeyi keçirsənsə, ona görə hər şeyi dözürsənsə, amma ona deyməz. Gecə keçir, səhərə az qalacaq, bu sözlər səni səndən alacaq, bu mahnı onu yadığa salacaq, ona görə söndü, dinləmə. Axtarıb tapdım onu mən, arasından milyonların, ölürəm dərdindən, məni qəlbinə aparan yolların. Dəli dolu sevgi yağır, baxışlarından narın narın. O gözümün ahı qarası, alıram qadasını yarın yarın. Gecə keçir, səhərə az qalacaq, bu sözlər səni səndən alacaq, bu mahnı onu yadıva salacaq, ona görə söndü, dinləmə. Axtarıb tapdım onu mən, arasından milyonların, ölürəm dərdindən, məni qəlbinə aparan yolların. Dəli dolu sevgi yağır, baxışlarından narın narın, o gözümün ağı qarası, alaram qadasını yarın yarın. Bravo, bravo, təşəkkür edirəm. Və hörmət tamaşaçılarımız, mükəmməl idi, mükəmməl idi. Hamısı gözəldi. Fərid Ağanın mahnısı. Hamısı qəşəngdir, maşallah. Yəni, dəstixət gözəldir. Nisbətən, hə. Və ən əsası odur ki, sevdiyim nədir? Adam var, əvvəlki mahnılar necə idi? 14 dəqiqə mahnı olurdu. Ay Allah, mətbəxə dəyirdin, gedirdin, qayıdırdın, elə mən mətbəx deyirəm, ha. İndi maşallah, yəni... Dadını belə deyim də, elə ancaq elə istəyirsən bir dadasan, baxırsan ki, mükəmməldir. Elə olmalıdır də, valla, valla. Hörmət tamaşaçılarımız. Radio formatı da 3 dəqiqədə təxminən deyə, artıq
Yazılanda da mahnılar, bəstəkarlar daha çox qısa. Bir də görsən, əvvəlki mahnıda müraciət edirlər. İntrosu gedirdi, mahnı ilə başlamaq. İndi başlayar, bu saat başlayar. Bu saat başlayar, indi başlayar. Abba, başda qutar keçər. Elə o vaxt isən nə idi? Elə bilirdilər, elə belə durmaqla. Bunlar çox göstərəcəklər də, başa düşdün. İncimesinlər, mən də çox göstərəm. İntroda dayanıb mən belə eləyirdim. Hə, üzüm görsənə. Ay, gözünə döndüyüm də orada pultda biz necə Kəmran oturmayıb. O da verirdi gülü, dağı, çiçəyi. Bunu göstərmirdi. Bunun gedirdi 14 dəqiqəlik mahnısı. Mənim təşəkkürüm var bu gözəl Xlorusiyaya görə Elşənə təşəkkür edirəm. Bizim koordinatorumuza. Hörmət tamaşaçılarımız, ən əsası odur ki, hər axşam saat 21:00-da, həftə içi 5 gün ərzində bizə tamaşa eləyin. Bugün bizim dəyərli həkimimiz, gözəl həkimimiz, valla adam elə istəyir ki, dişləri gündə xəstələnsin, yəni sıradan çıxsın, gələk sizə müraciət eləyək, adam bir şəfa tapsın elə. Sizin elə üzümüzə baxaraq adam şəfa tapar. Könül Qamanova, təşəkkür eləyirik. Ceyhun Qala, Ceyhun Əliyev, mənim dəyərli dostum, gözəl bəstəkar, gözəl ifaçı, gənc yaşından maşallah yazdı, elədi. Azərbaycanda o tanınan yaxşı müğənnilərdən söhbət gedir ki, hamısının demək olar ki, yaradıcılığında bir imzası var, bir belə deyim də əli var. Maşallah ardıcıl da mahnıları gəlməkdədirlər. Nərmin Kərimbəyeva ilə bugün tanışdığımız oldu. İnşallah davamı gələcək Allah qoysa, daha tez-tez gələcək. Deyir, bircə dəfəyə qədərdir də. Təbii ki, birinci görüş beləsə ikinci başqa cür olacaq, üç tamam fərqli olacaq. Və, bilsən o, atəş fəşanlıq. Gecəniz xeyrə, sabah istəsəz də, istəməsəz də yenə buradayam.